Azərbaycan şəxsiyyətinə salam. Pandemiyaya bağlı bir sıra mübarizə metodları var. Bəlli məsələdir ki, burada dezinfeksiya, məsafə və maska mütləqdir. Və məhz peyvəndləmə məsələsində gələndə bir qayda olaraq, niyə görəsə o peyvəndləməyə qarşı çıxanların sayı, deməzdim ki, çoxdur, amma hər halda azdır. Niyə? Hər halda peyvəndləmə birbaşa olaraq bizim hər birimizi bu pandemiyadan qorunmaq üçün çox vacib olan məqamlardan biridir. Əgər biz rəqəmlərin aşağı düşməsini, yoluxma rəqəmlərin aşağı düşməsini istəyiriksə, mütləq peyvəndləməyə doğru getməliyik. Özümüz getməliyik, heç nəyi gözləmədən. Elə bu istiqamətdə danışmaq niyyətim var. Milli Məclisin üzü Fəzail Ağamalı bugünlərin studiyamızdadır yalan tervidə və məhz Fəzail müəllim özü də peyvəndlənib. Və elə birinci olaraq bunu Fəzail müəllimdən soruşmaq istəyirəm. Fəzail müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bilirəm, siz də peyvənd olmuşsunuz. Bəli. Və bir qayda olaraq peyvənd olanda, düz yenə də bunların hamısı şayələr səviyyəsində olan məqamlardır, onları sizdən soruşmaq istəyirəm. Nə baş verdi? Özünüzü necə hiss elədiniz? Nə oldu? Sadəcə olaraq, mənə və gəlir ki, istənilən insan özünü ətrafını sevirsə və özündən məsuliyyət hissini daşıyırsa, bu və digər şəkildə dünya miqyasında gedən və yetərincə peşəkarların ortaya qoymuş olduğu şərtlərə əməl etməlidir. Yəni, hər bir insanın bütün uğurlarının mənə və ya ki, başlıca mənbəyi və şərti məsuliyyətdir. Bu baxımdan mən əvvəldən, yəni pandemiya başlayandan çağırışlara əməl edirdim. Yəni, bir mənə olaraq hər yerdə tibbi maskanı taxırdım, onu istifadə edirdim. Sözəl məsafəni gözləyirdim, qucaqlaşma, öpüşmə, görüşmə tamamilə yox idi və təbii ki, gigiyenik qaydalara da təmizliyədə ciddi şəkildəmək edirdim. Həmi harada imkan varsa əlimə dərhal yürüdüm, olmayan şərtlərlə deməli o spirlərdən istifadə edirdim və s. Və şükürlər olsun ki, bugünə qədər mən buna yoluxmadım, baxmayaraq ki, riskli yaş həddində olan bir insanım. Baxmayaraq ki, buna qədər də müəyyən xəstəliklər keçirmişəm və mənim də, belə deyək, immunitetim o qədər də güclü deyil. Çünki immuniteti yaradan ən şərtlərdən biri dalaqdır, o da məndə yoxdur. Dalaq yoxdur dəhələ, yəni insan bədəninin immunitetini gücləndirən mühüm orqanlardan biri və mənəviyyəcə birincisi dalaqdır. Bu da məndə yoxdur, yəni əməliyyat nəticəsində o götürülüb məndə. Ona görə də mən özümdə məsuliyyət hiss edərək xeyli dərəcə özümü təcrid etdim. Tamam, təcrid etdim. Yəni, qoyulurdu ki, operativ qərargah tədris olunmaq, oturdum evdə mən və həyat yoldaşım. Hətta yaxınlarımız, övlətlarımız, nəvələrimiz də belə bizə gəlmirdilər, özləri düşünərək gəlmirdilər ki, biz riskli yaş həddindəyik, nəsə ola bilər. Baxmayaraq ki, şükürlər olsun, onlar da özlərini gözlədilər. Və beləliklə, artıq bu həddə gəlib çatdıq. İndi dünya miqyasının bünyan bu bəladan dünya xilas ola bilmir hələlik. Çabalayır bütün dünya. Peşəkar həkimlər, yüksək səviyyəli virusoloqlar, nə bilim, ən müxtəlif biologlar, nə bilim, nələr, mübarizənin içərisindədirlər. Və hələ də bunun dünya miqyasında miqyası sıfırlanmıyor, Bilqar bəy. Bir ölkədə çoxdur, başqa ölkədə azdır. Və şükürlər olsun ki, Azərbaycan dövlətinin həyata keçmiş olduğu qabaqlayıcı tədbirlər, baxmayaraq ki, hətta biz bu müharibənin içərisində, vətən müharibəsinin içərisində olduq, onun sevinclərini yaşadıq, Tovuz döyüşlərindən üzübəri küçələrdə, meydanlarda olduq, bir zaman qalxdıq, yenə də müəyyən tədbirlərin həyata keçirilməsi ilə bunu nizamlamaq və cilovlamaq mümkün oldu. İndi dünyada artıq dördüncü şərt əmələ gəlir. Vaksinləşmə. Yəni, üç şərt dedik biz, maskadır, sosial məsafədir, təmizliyə rəyət etmək. Dördüncü nədir? Vaksindir. O üçün necə vacibdirsə, bu dördüncü də o dərəcə vacibdir. Ancaq mənim üçün həqiqətən qəbul edilən deyil və başa düşmürəm ki, nəyə görə bu könüllü olmalıdır. Biz tibbi maskalardan istifadə etmədiyinə görə deməli, inzibatı xədərlər məzəlləsini dəyişiklik edir. Yadınıza gəlirsiniz. 211-ci maddədə dəyişiklik edir.
Orada cərmələr qoyduq, sonra cərmələrin miqdarını da artırdıq. Və məcburi xarakter qoyduq ki, insanlar hökmən tibbi maskalarını istifadə etməlidir. Çünki başqa variant yoxdur. Sosial məsafədən təmin etməli və s. İndi bu varsa, bunun dördüncü mühüm şərti olan vaksinləşmə niyə könüllü olmalıdır? Olmalı deyil. Siz onun da vaksinləşmənin özünün də məcburi olmasıdır. Bəli, məcbur olmalıdır. Yəni, baxın, indi biz, bilmirəm, buna könüllü olmalıdır. Mariflənmə işi az və ya çox dərəcədə gedir. Sağ olsun, bugün sizin kimi telekanallar, kütlə informasiya vasitələri, mariflənmə işin içərisindədirlər və dövlətimiz də bununla bağlı lazım olan adımları atır. Ancaq biri deyir ki, mən getmirəm. Bunun mənə ziyanı ola bilər. Biri deyir ki, mən başım ağrıyar. Biri deyir ki, məndə allergi ola bilər. Biri deyir ki, mənim ürək tutmam ola bilər. Mənim vaksindən sonra heç bir ürək tutmam olmadı. Başım da ağrımadı. Allergiya da olmadı. Temperaturum da qalmadı. Hələ nəzərə alsaq. Təzyiqim də qalmadı. Xəstəliklər var. Bəli, mən bir neçə dəfə əməliyyatdan keçmişəm. Ciddi əməliyyatdan keçmişəm. Olmadı. Yəni, mən öz könüllü olaraq, ayın 8-də, fevralın 8-də müraciət etdim. Getdim, vaksini qəbul etdim. 15-20 dəqiqə oturdum, mənə də həkimlər məsləhət gördü ki, oturmaq lazımdır. Oturdum, sağ olsunlar, qarşıma bir çay qoydular, bir çay da içdim. Sonra durdum, necə hissəyirsə, dedim, çox yaxşı, heç temperaturum yox, başım gizəllənmir, allergiyam yox, belə, əfariyam da yaxşı. Yaxşı gedim. Mənə də iki dənə dərman verdilər ki, əgər allergiyanız olsa, bu tabletkanı atarsınız, istiyiniz olsa, bu tabletkanı atarsınız. Onlar Allah heç bir də olmadı. Bu tabletkalardan da mən istifadə etmədim. İndi canlı mən. Kifayət qədər sözün məsuliyyətini bilən bir insan kimi. Demək istəyirəm ki, əziz soydaşlar, çəkinmək lazım deyil. Gedin, vaksinləşin. Vaksinləşmə, bu peyvəndin qəbul edilməsi sizin bu lənətə gəlmiş virustan yoluxmanızı xeyli dərəcə soğurtalayır. Bir mən olaraq. Həm də birinci yox, iki dəfə. Demək, mən bir daha mart ayının 6-sına gedəcəm. Ona qədər yenə də maskadır, sosial məsafədir və yeni qadrəməli etmədir. O da gözlənilməlidir. Və sadəcə olaraq, həkimlər də, prekarlar da deyirlər ki, bu vaksin insanın immunitetini gücləndirir və eyni zamanda həmin virusa qarşı ödəməli, onu tutma ehtimallarını, imkanlarını xeyl dərcə azaldır. Buna nədən istifadə eləməyək? Niyə qorxuruq? Vaxtı ilə mənim, İlqar bəy, yadımdadır ki, bu vaksinləşmə yəqin sizə də rastlaşıbdır. Rastlaşıb həyatda, insanların arasındakı. Bəla bürüyəndə, hamı deyir, əşib bu, Amerikanın siyasətidir. Əşib bu, nə bilim, o bir nəfərin adını çəkirdilər, nə idi onun adım? Dünya milyarderi, o güya insanların bədənini nəsə yer edəcəkdir, onu izləyəcəklər. Yəni bu cür, o adamlar ki, mən sizə deyim, təhsil də aşağıdır. O adamlar ki, ümumiyyətlə, dünya siyasiyyətindən xəbəri də yoxdur. Özlərini siyasiyyətçi kimi və çox bilmiş kimi göstərirdilər və bəlli oldu ki, bu xəstəliyin daşıcı kimi getdi, atasının, anasının ölümünə səbəb oldu. Deməli, nadanlıq burada... Nadanlıq, bəli, bilməməzlik, biganəlik. Məsuliyyətsizlik. İnsan da özünə qarşı bir canə olmalı deyil. Özünə qarşı bir canə olmalı deyil. Cəmiyyətin qarşısında, ailənin qarşısında, yaxınların qarşısında məsuliyyət daşımalıdır. Ona görə mən düşünürəm ki, heç bir tərəddüd etmədən, çəkinmədən, qorxmadan, böyük məmuliyyətlə gedib kütləvi şəkildə bu vaksinləşmədən keçmək lazımdır. Və yeri gəlmişdən demək istəyərdim ki, Azərbaycana gətirilən vaksin olduqca etibarlıdır. Unutmayın ki, Azərbaycan dövləti məsuliyyətli dövlətdir. Unutmayın ki, Azərbaycan prezidenti bütün bu məsələləri özünün süzgəcindən keçirmədən, özü bu məsələyə, necə deyirlər, okey demədən, ingilislər demişim, heç bir bu cür ciddi tədbirlər həyata keçirilə bilməz. Bütün sınaqlardan keçəndən sonra ən etibarlı, və təsir imkanları güclü olan, Çinin istisalı olan vaksinin artıq istifadə olunur. Bunu bir daha təkcə edəm. Azərbaycanda tibb işçiləri artıq, bilirsiniz, qəbul edib. Hüquq mühafizə orqanları, xüsusilə polis əməkdaşları qəbul edib.
Mənim kimi insanlar qəbul edib, bir dənə faksiya bəllidir ki, burada nəsə bir şey olub. Yox, hələ mən eşitməmişim. Bəllidir. Düzün, etiraf edirəm. Əgər siz kifayət qədər böyük informasiya mənbələri olan realın aparıcı jurnalistlərindən birinə bu bəlli deyilsə, deməli olmuyub. Olubsa buyurun. Yəni ona görə də çəkinmək, qorxmaq lazım deyil və buna böyük məmuliyyətlə getmək lazım. Mənə Fədan müəllim, eyni zamanda bir neçə məqam çox maraqlandırır. Mən rəqəmlərin artım və ya azalma dinamikasına fikir verirəm və çox maraqlı bir məqama rast gəlirəm. Dünyanın ən demokratik ölkəsi saydığımız Birləşmiş Ştatlar bu dəqiqə yoluxma üzrə liderdir. Çindəki vəziyyətdən, ümumi vəziyyətdən xəbərimiz var və orada hətta əhali sayının artıq az qala milyardlarla ölçülməsinə baxmayaraq, orada rəqəmlər faiz nisbətinə götürəndə elə də yüksək deyil. Yoxdur, yoxdur. Hə. Digər tərəfdən, məhz həmin nadanlıqdan danışdınız və bəlli oldu ki, bizdə çox maraqlı bir tendensiya yaranıb, bir qayda olaraq əsaslanmamış məlumatlara insanlar daha çox inanır. Nəinki rəsmi məlumatlara və digər tərəfdən, əgər o hansısa bir məhsulun, hətta vaksinin özünü demirəm bilə, hansısa məhsulun arxasında Çində istehsal olunub sözü varsa artıq belə baxırlar. İndi mən deyim, bunu da biraz lazım. Əslində, Çinin reçepti əsasında bu Türkiyədə istehsal olunur. Hı-hı. Bu vaksin, bizə gələn vaksin Türkiyədə istehsal olunur. Yəni, onlar bilsinlər ki, bu Çinin Azərbaycana zirzəmilərdə hazırlanıb gələn trikadajı deyil. Hə. Bu çox ciddi bir məsələdir. Bu insan talihi ilə oynamaq olmaz. Təbii ki, burada Çinin özü də biz bildiyimiz qədər məsuliyyətli bir ölkədir, məsuliyyətli bir dövlətdir, intizamlı bir ölkədir. Hə. Orada başqa ölkələrdə hər hansı bir şey olsa da, Çində bu baxımdan mən qəti təsəvvürümə gətirmirəm və mümkün də deyil ki, vaksin kimi məsuliyyətli bir şey Çin bunu zirzəmidə hazırlasın. Xeyr, onu alimlər hazırlayıblar, bu resept hazırdır və məndə olan məlumata görə həmin reseptə uyğun olaraq, o tərkib uyğun olaraq bunun istisalı Türkiyədə həyata keçirilir. Və Türkiyənin özü də bundan istifadə edir. Ha. Bildiyiniz kimi, Tayyip Erdoğan da səhv etmirəmsə, vaksinləşir, bəli, o da görüntülərdə göstərildi. Deməli, Tayyip Erdoğan kimi, dövlət xadimi bunu qəbul edirsə, bunun özü elə bundan böyük təminat nə ola bilər? Ona görə də mən düşünürəm ki, bir daha dəqiq edirəm, Azərbaycan bu məsələdə kifayət qədər məsuliyyətli davrandı, əvvəldən axıra qədər. Və o məsuliyyətli davranış bu gün də davam edir. Bu baxımdan, mən düşünürəm ki, bu məsuliyyəti dərk edərək, qəbul edərək, başa düşərək, o vaksinləşməyə hökmən geçmək lazımdır. Özə baxın, görün, Azərbaycan hətta dünyanın inkişaf etmiş ölkələri içərisində ən birincilərdən oldu. Vaksin alıb gətirilməsi və vaksinləşmənin həyata keçirilməsi. Bu bizim üstünlüyümüzdür. Bu dövlət başçısının, cənab prezidentimizin Azərbaycan xalqına bir daha böyük rəğbətinin, sevgisinin ifadəsidir. Ki, bundan da istifadə olunsun ki, ölüm sayı azalsın, şükürlər olsun. Artıq ölümün də sayı azalır. Deməli, sağalma daha çoxdur, nəinki yoluxma, bu da gelir. İndi bunu da qəbul ediriksə, deməli, biz artıq öz həyatımızı təhlükələrdən xilas edirik və həm də yüksək əfaruya ilə. Mən sizə bir inanımı da deyim. İstənilən bir xəstəliyə qarşı insan özünün şuuru və iradəsi ilə qalib gəlmə imkanları genişdir. Şəxsən mən bunu öz həyatımda görmüşəm. Şahid olmuşam nə olur. Öz həyatımda görmüşəm ki, nə qədər insan ağır vəziyyətdə olsa da, özünün həyata və sağalmağa inamını özündə ifadə edirsə, o tez sağalır. Kim ki xırdaca bir məsələn panikaya düşür və inamsızlıq güclənir, o artıq həmin xəstəlikdən betər digər xəstəliklərə tutur. Ona görə mən düşünürəm ki, heç bir tərəddüd etmədən, deyə-deyə, gülə-gülə getmək lazımdır. Deməli, yüksək əfaruya ilə, həmin tibb işçiləri ilə də belə xoş münasibətlərlə onu vaksinə keçmək lazımdır ki, bu bəladan biz tezliklə qutara bilək. Deməli, onda məndə belə təəssürat yanır ki, həqiqətən də məhz o həmin o effekti də mən nəzərə alıram ki, insanın özündə həyat eşqinə qədər çoxdursa, bir o qədər xəstəliyə qalib gəlmək olur. Məhz həmin o peyvəndlənməyə qarşı çıxan insanların, müəyyən fərdlərin özündə millətin özünə qarşı hansısa bir mənfi
rəy formalaşmasına imkan yaratmasıdır ki, yəni millət özü konkret olaraq peyvəndlənməyə getməsin və xəstə olaraq qalsın. Mənə gəlir ki, bu artıq tamam başqa məqamlardır. Yox, beləsi varsa da o da mənə gəlir ki, məsuliyyət daşımalıdır. O da çünki o bu cür əks təbliğatla faydalı olaraq cəmiyyəti xəstələnməyə necə deyilir, təşviq edir. Çünki vaksin xəstələnməyin qarşısını almağı üçün tətbiq olunursa, onun əleyhinə gedən deməli xəstəliyi təbliğ və təşviq edir. Ona görə o eyni zamanda cəmiyyət qarşısında məsuliyyət daşıyır. Belələri ictimai qanağa gəlməlidir. Həm mətbuatda, həm fərdi şəkildə, həyatda, hər zaman gördüyümüz formada əgər doğrudan da bu geniş xarakter alarsa və vaksinləşməyə mani olarsa, mənə bilər ki, bu eyni zamanda hüquqi baxımdan da öz əksini tapıb tənzimlənməlidir və lazım gələrsə, inzibati xətərə məcəlisində əlavə dəyişiklər etmək olar. Çünki bir daha təkrar edirəm. Niyyət nədir, Ülqar bəy? Sağalmaq. Sağalmaq və bu xəstəliyə tutulmamaq. Tezliklə insanların normal həyat şəraitini təmin etmək. Yəni, doğrudan da bu bir ildə biz normal həyatda yaşamırıq axı. Nə qədər insan özünü təzid edir. Ora getmək, bundan görüşmə, dostuna, yaxınlarla, nə qədər bizim bu cür məhdudiyyətlərimiz var. Eyni zamanda bizim gənclərimiz bugün toy etmək istəyir. Onların xonçalarındakı konfetləri toz basın. Valideynlərin arzuları için ürəyində qalıbdır. Bunları etmək üçün, toyumuza qayıtmaq üçün, Allah bütün önlərimizə rəhmət eləsin. Günlərin köçənlərimizi də urvatsız yola sarırıq. Yəni, İslam qayda qanunla onu dəfn etmək də mümkün deyil. Çünki qadağalar var, məhdudiyyətlər var. Tutulmamaq üçün, xəstəliyə yoluxmamaq üçün. Bunlardan qaldırmaq lazımdır. Yəni, biz bütün mənalardan normal həyatımıza qayıtmaq üçün o üç şərtlə bərabər dördüncü şərtdə geri yetinməliyik. Dörd şərt. Maska, sosial şəbəkə, belə ödürsəm, sosial məsafə, deməli, təmizlik və vaksinləşmə. Bu dörd şərt hökmən və birmənalı şəkildə tərəddüsə edə geçirilməlidir. Mən həmişə pandemiya ilə mübarizə, müharibə kimi baxıram əslində qalsa və 44 günlük müharibədə biz nə qədər bir qanunlara sözsüz əməl eləyən, sərt qayda qanununa baş üstə deyib dərhal həyatı keçirən olduqsa, olmuşduq və bunun müqabilində müharibədə qalib gəldik. 44 günə. Sizə də gəlmirin ki, məhz pandemiya ilə də müharibədə həmin o sərt qanunlar yenə də işə düşməlidir, ələl xüsus da bu dördüncü məqamda. Tamamilə doğrudur, bu insanın özündən gəlməlidir. 44 günlük müharibədə Ali Başkomanda, Müzəffər ordumuzun Ali Başkomandanın yüksək səviyyədə bu müharibəni əvvəldən axıra qədər apara bildi. Şərtlər çoxdur. O şərtlərində biri və mən düşünürəm ki, ən vacibi cəmiyyətin birliyi oldur. Xalqın, prezidentin və ordunun yanında olması oldu. Bu onun məsuliyyəti idi. O başa düşürdü ki, xalq tövbədə hamımız başa düşürdük ki, biz dövlətimizlə, ordumuzla bərabər olmasaq, bu qələbəni təmin edə bilmərik və 30 illik o işğalı aradan qaldıra bilmərik, son qoya bilmərik. İndi bu vaksinə qarşı, daha doğrusu bu lənətə gəlmiş pandemiya qarşı biz birliyi olmaq üçün bu da 30 il bizimlə bərabər olmalıdır. Yox, mən istəməzdim. İstəməzdik. Elə gəlinir bəri başdan, yəni bunu uzatmadan, buna ömür vermədən, yenə də bir olaq və məsuliyyət dərk eləyərək, başa düşərək operativ qərargahın, dünyanın aparıcı mütəxəssislərin gəlmiş olduğu qənaətə uyğun olaq, addımlarımızı ataq və bu müharibədən də qalib çıxaq. Bu müharibədən də qalib çıxmaq üçün bizim tam əsaslarımız var, çünki Azərbaycan xalqın məsuliyyəti xalqdır. İçərimizdə təbii ki, başqa cür düşünənlər var, başqa cür özünü aparmaq istəyənlər var, qorxaqlar var və s. Ancaq bütövlükdə xalqımız bir daha bir olsa, bu müharibədən də biz qalib çıxa bilərik. İnşallah, inşallah. Gözləyəm, mən həqiqətən çox istəyirdim ki, bu müharibədən də qalib çıxaq, onu da görsün də ki, Azərbaycan nə deməkdir. Uğurlar, çox sağ olun. Allah can sağlığı versin. Sağ olun. Bəli, biz bu müharibədən qalib olaraq çıxmalıyıq və bunun üçün də yenə də, sosial şəbəkələrə bir daha üzümü tutanda görürəm ki, müəyyən insanlar həqiqətən də o peyvəndlənməyə qarşı öz əsaslanmamış fikirlərini yazırlar və bir məqamı nəzərə alın. Nadanlıq çox böyük problemdir. Onun nə dərəcədə böyük problem olduğunu
başa düşmək istəyirsə, Nəsimi filminə baxın. Orada məhz Ustad Nəyimiyə sual verəndə ki, insanın ən böyük günahı nədir? O dərhal cavab verir ki, nadanlıq. Bax, həmin o nadanlıq bizim üçün bu peyvəndləmə prosesində də böyük ağır fəsadları yol aça bilər. Ona görə də konkret olaraq peyvəndləmə, mütəxəssislərin fikirləri və bunun müqabilində sözsüz qaydalara əməl eləmək. Çiplənmə və yaxud da ki, hansısa başqa nağıllara isə ümumiyyətlə qulaq asmaq lazım deyil. Salamat qalın, əsas odur.